Səid Rüstəmov küçəsi ev 45, mənzil 1-də yaşayıram. Mən şikayət eləmək istəyirəm bu Cavanşir Yusifovdan. Nəyə görə? Mən dəfələrlə çıxışımda demişəm, burada qonşular zad, hamımız yığışmışıq, şikayətimizə eləmişik, amma şikayətimizə baxan yoxdur. Bu Cavanşir Yusifov, bir də ki, Əziz Əzizov o vaxtı gəliblər, mən işdə olan zaman mənim evimi vırıblar, çəkdiz özüzdə, vırıblar, yıxıblar. O vaxtı deməli, gəlib güya ki, ölçü aparıb, Azər Ekspert MMC gəlib buranı bizim evimizə ölçüb, yəni ölçüləri düzgün aparmayıblar. Azər Ekspert MMC ilə Əziz Əzizovdur, Yusifovdur, Cavanşir Yusifovdur. Bundan Cavanşir Yusifov kimdir? Cavanşir Yusifov maliyyə işinə baxır. İcra hakimiyyətinin maliyyəsi. Bəli, bəli, maliyyə işinə baxır. Deməli, onlar o vaxtı, deməli, ölçünü düzüb, hamısı da onlarla bağırıb qardaşları, o vaxtı bağırıb qardaşları ölçünü apartırırdılar. Yəni, bir adamdılar. Ölçüləri düzgün aparmır. Bunu da bütün qonşular deyə bilər ki, Azər Ekspert MMC düzgün aparmır ölçüləri. Özümüz məcbur olduq, getirdik, deməli, başqa şirkətlə... Müstəqil ekspert. Müstəqil, hə, getirdik, ölçdürdük. Qonşularımız hamısı getirib ölçdürmüşük, damla ölçmüşük, bazar qiyməti ilə yazılıb hamısı. İndi mən bir şikayət eləmək istəyirəm. Mən hara məktub yazıramsa, İlhama yazmışam, İlham Əliyevə yazmışam, Mehriban Əliyevəyə yazmışam, Baş Nazirə yazmışam, sonra Maliyyə Nazirinə yazmışam, İcra Başçısına, Merə yazmışam, Eldar Əzizovə yazmışam. Hara mən məktub yazıram, bu məktub fırlanır, yenə də gedir Cavanşirin üstünə çıxır. Mən başım çıxmıyor, bütün işləri Cavanşir aparır. Bu, əgər mən İlham Əliyevə yazmışam, ona Cavanşir gülünür cavab verirlər. Ya da Elçin onları da bilmirəm, vəkildir, kimdir Elçin, o cavab verir. Hamı da təzdən eyni şeyi yazır. Mənim bu qiymətləndirməm var. Mən xahiş edirəm ki, mənim bu qiymətləndirməmə əsasən baxsınlar. Nədirsə bazar qiyməti ilə, mənim ay bala versinlərdə, bu nə vaxt üçün biz bu vəziyyətdə yaşayacaq? Bu, prezident gedir, Mehriban Əliyevə gedir, bu belə açılışlara gedirlər. Hər yerə gedirlər bu açılışlara. Gəlsinlər bu bizim vəziyyətimizlə də maraqlansınlar. Məktubda yazıblar, mənə cavab yazıblar ki, burdan kanalizasiya, su xəttləri keçməlidir, nə eləməlidir, yaxud su xəttləri keçməlidir, ay su qurban olun. Qabaqda Avropa liseyi var, bu yanda məscid var. Bu yanda park var. Niyə görə onları sökmürlər? Gəlib bura. Bax, şey bilirsiniz nə var? Mən zəhmət çəksin o Cavanşir. Əzizə də götürsün. Necə mənim evimi burada söküblər? Qara günə qoyublar. Gəlsinlər, düzəltsinlər mənim evimi. Ata yurdumdur. Mən çıxmıram burdan. Çıxmaq istəmirəm. Ya bazar qiyməti ilə mənim pulumu versinlər, üstünə gəlsinlər 20%-ləri, 10%-ləri, köçməyə pulu. Bunlar deməli 28 min yalandan pul yazıb. 18 kvadrat yalandan yazıblar bura. Ona əlavə, onun içində bütün pullar olmaqla, 20%, 10% olmaqla hamısının bir yerdə 28 min mənə pul yazıblar. Bu nə qədər düzgündür. Haramçılıq edirlər, bilirsiniz, hamısını onlar oradan da pul qazanmaq istəyir. Bizim bu mülklərdən nə qədər onlar pullar yiyib, o Cavanşir nə qədər pullar yiyib buradan, nə qədər pullar yiyib. İndi genə də ondan, bu hələ ar olmayıb, ondan sonra nə qədər şikayət eləmişik, o yəni, genə də ar olmur. Ay Cavanşir, yaxda ilə gəlib gedirsən, bu bir. İkincisi, sənin bir dənə övün qapısı 50 min, 55 mindir, sənin övün qiyməti nə qədədir? Sən cəmatın bu kvadratlarını üç kesirsən, cəmatın pullarını niyə kesirsən? Mən xahiş edirəm ki... İndi sizin tələbiniz odur ki, ya... Mənim tələbim odur ki... Münasib qiymətə, kompensasiya... Münasib yox, bazar qiyməti nədirsə, bax qiymətləndirmə... Nə qədər qiymətləndirmə, nə qədər qiymət? Bizim buranın kvadratı 3158 manatdır. Mən lazım deyil 3158 manat. Əslində qalanda buranı şirkət alıb. O vaxtı Əziz Gili, bilmirəm indi, onlardan paha alıblar, nə iniblər, bizə qəpik quruş verirlər. Şirkət almayıb, şirkət hansı qiymətlə alıbsa, Bran kvadratı 3158 manatdır. Gəlsinlər, bizi yola salsınlar. Nə vaxtacaq biz zibilin içində qalacaq? Nə qazımız var, nə suyumuz fəhəri başlı gəlir, nə işığımız fəhəri başlı gəlir. Heç nə. Belə başa düşdüm ki, sizə 1500-dən ödəyirlər. 1500 yox, ay qardaş, 1500-dən də aşağı edirlər. 1500-dən də aşağı verirlər. 800-dən, 900-dən. Siz təsəvvür edin, cəmaat gedir 500-lərini alır indi. O gəlir, qizətə bir 2000-ə yaxın çıxır. Hə, 2000-ə yaxın çıxır. Bizim bu sahə, bu bizim bu ərazi bahalıdır, yəni buranın kvadratı bahadır. Gəlsinlər, ya bizi yola salsınlar. Buna bu prezident zat baxmır. Heç kim ölçü götürmür. Ki özümüz də gedmiş, Ədliyyə Nazirliyində də olmuşuq, prezident aparatında da olmuşuq. Bilirsiniz, hamısı oyun oynayır, hamısı baba bizi belə baba barmaqlarına fırladırlar. Bizə qəpik quruş verir, buradan yola salmaq istəyirlər. Prezidentin bir şeyi də var idi, çıxışı da var idi, elə mən özüm görmüşəm, oxumuşam. Deyib ki, bu icra başçıları gəlib ərazini gezməlidirlər, cəmaatı razı salmalıdırlar. Heç kim gəlmir, ay qardaş. Heç kim. Bura elə bir ölü yerdir. Heç kim gəlmir bura.
İndi yasamala yeni icra başçısı təyin olunub. Onun qəbulunda Elşad müəllim. Qəbulunda olmuşsunuz? Elşad müəllimlə biz 150 nömrəli məktəbdə görüşmüşük. Görüş keçiddi, orada olmuşuq biz. Yəni o Elşad müəllim özü gəlsin, maraqlansın, ərazisidir, gəlsin bir söküntü yerinə maraqlansın da. Burada ümumiyyətlə neçə ailə qalıb indi? Tam o ki belə götürəndə 20 ailə var da. Biz elə eşitdik ki 20 ailə var. O ki 20 ailə var Qizeta. 20-30 ailə var belə dedilər. Yəni xanım da şikayət niyə eləsin? Siz də burada köçməyənlərdən birisiniz də. Hə, yəni, mən bu evdə köçməyənlərdən biriyəm. Köçəndə bura, köçənlərin evini sökəndə qoğuşla mən evimi iki yerdən vurublar. Bax, Mehriban xanıma da yazmışam. İlham Əliyevə də yazmışam. Yazmadığım, getmədiyim yer qalmadı. Birindən səs çıxmadı. Fəvqəladəyə zəng eləmişəm ki, evim avariyəli vəziyyətdə də onlar da gəlmədilər. Gəlin özü zəng elədi ki, iki dənə körpü uşaqla avariyəli vəziyyətdə yaşayırıq biz burada. İndi bu 3 gün yağış yağdı. 3 gecə, 3 gün dalbadal biz vedrə ilə su daşımışıq evdən çölə. Mənim evimi yaxşı pulum vermirsən, vermirsən. Niyə dağıdırsan? Niyə söküb dağıdırsan? Buna sizə kim ixtiyar verir? Mən bu ev mənimkidir axı. Mən deyir, niyə çıxmırsan? Niyə çıxmırsan demək lazımdır öyle, niyə çıxa bilmirsən? Mən çıxa bilmirəm ona görə ki, sən pul az verirsən. Mən sənin evindəyəm, sən mənə sual verirsən ki, niyə çıxmırsan? Mən çıxarım, ey, desəm, çıxa bilmirəm axı o pulla. Mən çıxam, o pulla 100 min mən pul verir, o pulla nəyə alacağım, ha mən? Mən niyə kəndə köçməliyəm ki, sən var anasan deyənə? Sən şəhərlənəsən, sən şəhərin sindirindən. Mən də gedim kəndə, indən sonra heç kətdə də ev eləmirik bizə. Biz üç aliyik orada. Heç olmasa ikimizə, birimizə evin pulunu verir, niyə vermişsən ki? Niyə durmuşsunuz, baxırsınız ki, haçan görək bunlar? Gedin nə qədər istəyirsiniz, o burada yaşayın deyir. Ya gəl deyə pulu götürün, ya da git nə qədər istəyirsiniz, elə yaşayın. Buna baxın, dövlətə baxın, bizə dediyin sözlərə baxın bu dövlət adamları. İndi burada qaz, işıq xətləri var, ya kəsilir? Qaz da dəqiqə başı kəsilir, su kəsilir, işıq kəsilir. Dəqiqə başına su kəsirlər. Qaz yoxdur, telefon qovçağı yoxdur, hamısını söküb töküblər, hamısını. Hamısını söküb, bilirsiniz, heç kim baxmır, heç kim maraqlanmır burayla. Biz xahiş edirik, gəlsinlər də, bax, Elşad müəllim tezə gəlib, yaxşı, başa düşdük. Ucu işə başlayıb da, bir gəlsin maraqlansın da buranın əhalisi ilə, buranın ərazisinə gəlsin də, baxsın, yasamala baxır o da bizdə. Gəlsin maraqlansın da, prezident özü deyib ki, cəmatı razı sal.